Salam, hər vaxtınız xeyir. Deməli, sizə söz vermişdim ki, bugün sizlər üçün Fabirlik mobil tətbiqi necə telefonunuza yükləmək olar, o barədə video çəkəcəm. Bunun üçün mən özümdə saxlamışam, öz adımda linki. Baxın, Android üçün olan link və iPhone üçün olan link. Yəni bunu bizim qeydiyyatdan keçən məsləhətçilərimizə yönəldirik və onların telefonunda nədirsə, ona uyğun linkə vururuq. Mənim telefonumda iPhone-dur və mən iPhone-da bax bunu yükləməliyəm. Hal-hazırda yüklənir. Artıq telefonuma yüklənib. Bunun üzərinə açıb, vururam və açıram. İndi isə baxın, gəldi. Burada Azərbaycan ölkə seçilib, amma dil rus dilidir. Mən onun üzərinə vururam, dili Azərbaycan dili seçirəm və alışlara yönəlirəm. Burada davam et düyməsinə basaraq davam edirəm. Bəli, açıldı. Çox gözəl bir formatda. Yəni yeniliklər var. Hər bir şey bizim bu proqramımızda var. Bunu mən öz tətbiqimdə, telefonumda necə görə bilərəm? Baxın, bağlayıram. Gördünüz, Fabir FL Shop yazılıb. İndi müəyyən səbəbləri bilirsiniz nə üçün belə yazılıb. Yəni bax, bunun üzərinə vuraraq, burada aşağıda profil sözü var. Profilə daxil olaraq qeydiyyatdan keçmirik. Çünki qeydiyyatdan keçmişik biz. Bunu bizə linki rəhbərlərimiz göndərib. Biz daxil ol düyməsinə basırıq. Baxın, burada daxil ol düyməsi var. Daxil ol düyməsinə basdıqdan sonra bax, burada yazıram 744. Məsləhətçimizin kodunu qeyd edirəm və daxil oluram onun səhifəsinə. Bircə dəqiqə. Burada da açardır. Açara da yazıram. Və 5 rəqəmlidirsə, artıq gördünüz. Mustafayev və Yaqut. Burada hal-hazırda şirkət ona 20% indirim verir. Növbəti 26%-dir. Biz burada səbət işarəsinə basmaqla artıq sifarişlərimizi yerləşdirəcəyik. Məntəqə seçimi də çox asandır. Bu mənim alışlarımdır. Yəni bağlayırıq ki, yəni alışlar. Məntəqə seçimi burada yazılıb. Azərbaycandır. Şəhəri seçməliyik ki, hansı şəhərdə yaşayırıq. Sumqayıtda yaşayırıqsa Sumqayıtı. Xəritədən yaxud da siyahıdan seçmək. Mən xəritədən deyil, siyahıdan seçməyi edirəm. Siyahını davam etdim, bastım. Burada gəldim. Baxın, Alıyeva Təranə. Mənim məntəqəmdir. Mütləq ki, məntəqənin iş vaxtlarına baxırsınız, xanımlar, dəyərli məsləhətçilər. Və məntəqənin rəhbərinin nömrəsi də burada yazılıb və onunla əlaqə saxlaya bilərsiniz. Və seçirik. Bundan sonra isə artıq səbət işarəsini burada vurmaqla, yəni görürsünüz, səbətdə artıq lupa işarəsinin üzərinə basırıq. Artikl üzrə sifariş, yəni kataloqda gördüyümüz artikllara görə sifariş edirik. Görək, məhsul çıxdı. 12.02, yəni əl kremi. Bunu istəyiriksə artıq səbət işarəsinə vurmaqla biz onu səbətimizə indiririk. Burada daha çox işarə ona görədir ki, yəni əgər mən bundan 2 dənə istəyirəmsə, bir də vuracağam. Səbətin üzərinə qayıdarkən artıq siz baxın, görürsünüz, səbətdə 2 ədəd əl kremi var. Bir də çox xahiş edirəm, burada mütləq bunu oxuyursunuz. Yəni endirimlə məhsul almaq istəyirsinizsə, burada şirkətdən sizə bax, mesaj şəklində yazılır ki, kataloq qiyməti də səbətinizdə, əgər endirim tətbiq etmək istəyirsinizsə, 21 manat 72 qəpik əlavə etməlisiniz ki, siz məhsulları endirimlə. Daha sonra ardıcıllıqlar var ki, onları da növbəti videolarımda sizə yönəldəcəm. Məndən bu qədər. Gələn dəfə videolarımı gözləyin.